Piyasta en son ne zaman görüşmüşsünüz ve onun durumunda hansı değişiklikler var mı? Valla Qiyasla haradasa bir 15 gün bundan qabaq görüşmüşəm. Şükür Allaha, yaxşıdır, normaldır, vəziyyəti də, sağlamlığı da yerindədir. Ümumiyyətlə, içəridə təzyiqlər var mı ona? Hal-hazırda heç bir təzyiq yoxdur. İndiki dönəmdə. Amma əvvəllər... Əvvəl ilk gəlişində olub. İlk gəlişində olub. Ümumiyyətlə, necə keçir günləri, nəyinə məşğul olur, boş vaxtlarında nə edir? Boş vaxtlarında ən çox kitab oxuyur. Nə bilim, rəsim çəkməyi sevəndir, indi bilmirəm, orada hal-hazırda rəsim çəkməz, mən hesab edirəm ki. Ən çox tərcümələr eləyir, ingiliscədən dil öyrənməyə başlayıb, həm ruscanı, həm ingiliscəni, həm çoxlu kitablarla, mütaliə ilə məşğuldur. Əsas Qiyasın elə günü, həyatda necə keçib orada deyilə. Gündəlik xəbərləri bəs necə izləyə bilir? Yox, gündəlik xəbərləri, orada bir dənə AzTV var. O da, onlar, mən evdə baxmıram, AzTV-yə də olsun, Qiyası orada otursun, baxsın, yox. Bəs orada gedəndən hansı bir qəzetdə əsatlar aparmaq icazə verirlər? Yox, qəzet aparmamışam, heç Qiyas istəməyibdə. Bu saat hansı müxalif, bir dənə azadlıq var idi, o da bağlanıb, mənim özüm də azadlıq oxuyurdum. Artıq elə bir... normal bir qəzeti yoxdur ki, Qiyas onu oxusun. Ümumiyyətlə, Qiyasın azad olmasına bağlı əf olunanlar siyasına düşəcəyini gözləyirsiniz mən nə vaxtsa? Nə vaxtsa, bəli. Ümid Allahdan, əlbəttə ki. Bəs müraciət nədir? Müraciət inanmıram. Düşünürsünüz ki, nə zaman qərar veriləcək, onda da... Nə zaman əf fərmanı olacaq, Qiyas sonra adı düşəcək, onda da yaqın əf olunacaq. Eyni zamanda Qiyas da bərabər bayram da həbs oldu. Bəli. Bəs onunla bağlı hər hansı bir məlumatınız var mı? Yəni, maraqlanırsınız mı valideynləri ilə? Maraqlanıram, elə internetin özündən, Facebookda bir dən görürsən ki, bayramın haqqında nələrsə bu yaxınlarda bayrama orada işgəncə verilmişdi, karsa salmışdılar, onu belə. Ailəsindən də hərdən bir zəng eləm, elə şeylər olanda, zəng eləyirəm, öyrənirəm uşağın, əlbəttə ki, bayramda bizim evladımızdır.